Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Baku TV-də xəbər vaxtıdır, saat 17 buraxılışında nələr var? İsrail Həmasa qarşı müharibəyə ehtiyatda olan 300 min hərbçisini cəlb edib. Təfərrüat bir qədər soru olacaq, başlayıq anonslardan. Cənubi Qafqazda sülh və etimadı möhkəmləndirməyə hazırıq. Lavrov sülh məramlarının fəaliyyətindən danışdı. Mağazalarda su və çörək qıtlığı yaşanır. Baku TV-nin əməkdaşı İsraildən xəbər verir. Üstlərinə dirəniblər ki, sizin pulunuz var, qızıl pul hardadır, yerini deyin. Goranboyda evə girən naməlum şəxslər ər və arvadı döyüb oğurluq etdilər. İndi isə daha ətraflı. Bugün səhər saatlarında növbəti köç karvanı ilə Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salınan 21 ailə Füzuliyə çatıb. 88 sakin doğma yurduna qovuşub. Füzuli şəhərinə çatan ailələr qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin Qarabağ İqtisadi rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdəki prezidentin xüsusi nümayəndəliyinin əməkdaşları tərəfindən qarşılanıb. Sakinlər doğma yurduna qovuşmağın sevincini yaşayıb və daha əvvəl Füzulidə məskunlaşan həm yerliləri ilə görüşərək vətənə qovuşmağın sevincini paylaşıblar. Başprokuror Kamran Əliyev Gəncəyə səfər edib. Vətən müharibəsi zamanı Ermənistan silahlı qüvvələri tərəfindən törədilən terror hadisəsinin olduğu əraziyə baş çəkən Kamran Əliyev jurnalistlərə müsahibə də verib. O, bu eləcə də azərbaycanlılara qarşı digər cinayətləri törədənlərin artıq bir neçəsinin həbs edildiyini açıqlayıb. Gəncəyə raket zərbələrinin indirilməsinin, mülki əhalinin, dinc əhalinin, uşaqların, qadınların öldürülməsi raket zərbələri nəticəsində bunu artıq 3 il keçir həmin vaxtdan və bugünə sevindirici yəni odur ki, möhtərəm cənab prezidentin çox məharətli diplomatik siyasəti nəticəsində, ordu quruculuğu nəticəsində və Ali Baş Komandanın rəhbərliyi altında artıq Azərbaycanın bütün əraziləri öz nəzarətimizdədir və cinayəti törətmiş şəxslər artıq bir neçəsi bilirsiniz ki, artıq həbs olunmuşlar və hal-hazırda istintaq gedir. Yəni bu bizə müəyyən mənada təsəlli verir, təbii ki, bu hadisələrin ildə ölmə dəfəsində. Çox sayılı cinayətlər açılıbdır. Mən dəfələrlə demişəm, həm birinci Qarabağ müharibəsi dövründə, sonraki Atəşkəs dövründə və ikinci Qarabağ müharibəsi dövründə və ondan sonraki illərdə çox sayılı cinayətlər açılmış həm hərbi prokurorluqda, həm baş prokurorluqda və dövlət təhlükəsizlik xidmətində və bu işlər davam etdirilir. Rusiyanın Xarici İşlər Naziri sülh məramlarının Qafqazdakı fəaliyyətindən danışıb. Sergey Lavrov həmçinin rəsmi Vaşinqton və Avropa İttifaqını tənqid edib. Rusiya sülh məramlıları Cənubi Qafqazda sülh və etimadı möhkəmləndirməyə hazırdır. Bu fikirlər Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun Birləşmiş Millətlər Təşkilatı Nizamnaməsinin prinsiplərinə tam şəkildə riayət etmək və qarşılıqlı əlaqə beynəlxalq sülhün sabitliyin açarıdır adlı məqaləsində yer alıb. Lavrovun sözlərinə görə Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı Cənubi Qafqazda qeyri-sabitlik yaratmaqda davam edir. Rusiyanın Qarabağdakı sülh məramlı kontingenti Cənubi Qafqaz regionunda dinç həyatın bərqərar olmasına öz tövbəsini verməyə hazırdır. Brüssel öz geosiyasi ambisiyalarını düşünərək Vaşinqtonla birgə Cənubi Qafqazda sabitliyin pozulmasına gətirib çıxaran dırnaqarası vasitəçilik xidmətlərini Bakı və İrəvana sırayır. Hazırki dövrdə Azərbaycan və Ermənistan liderləri hər iki ölkənin suverenliyinin qarşılıqlı tanınması məsələsini həll etdiyi bir vaxtda dinç həyatın bərqərar olmasının və qarşılıqlı etimadı möhkəmləndirməyin zamanı çatıb. Rusiya sülh məramlı kontingenti bu prosesə hər cür töhfə verməyə hazırdır. Rusiya Xarici İşlər Nazirliyi başçısı vurğulayıb ki, Amerika Birləşmiş Ştatları və Avropa İttifaqının Azərbaycan-Ermənistan münasibətlərinə müdaxiləsi qəbul edilməzdir.
Bakunyusa baxırsız. İsrailin 48 saat ərzində orduya cəlb etdiyi hərbçilərin sayı açıqlanıb. Bu barədə ordunun rəsmi nümayəndəsi açıqlama yayıb. Onun sözlərinə görə cəlb edilən hərbçilərin sayı 300 min nəfərdir. İsrail ordusu 48 saat ərzində ehtiyatda olan 300 min əskəri səfərbər etdiyini açıqlayıb. Bu barədə İsrail ordusunun rəsmi nümayəndəsi Daniel Həcəri jurnalistlərə açıqlamasında bildirib. Biz heç vaxt bu qədər tez bir vaxtda ehtiyatda olan əskərləri səfərbər etməmişdik deyə kontradmiral Həcəri qeyd edib. Bu arada BMT-nin son məlumatına görə İsrailin cavab zərbələrindən sonra Qəzzada 187 min insan köçkün düşüb. Təxminən yarım milyon insan BMT-nin qida yardımını ala bilməyib. İsrailin müdafiə naziri Yoav Gallant da oktyabrın 9-unda verdiği açıklamada Gazze arazisinin tam muhasirəsinə əmir verildiğini, bölgeye ne elektrik, ne qida, ne de yanacağın buraxılacağını deyib. İsrail hazırda Gazze üzerinde hava mekanına ve onun sahil xəttinə nəzarət edir. Xatırladaq ki, oktyabrın 7-si İsrail arazisi Gazze zolağından raket ateşinə tutulub. Zolağa nəzarət edən Hamas hərəkatı İsrailə qarşı geniş miqyaslı hərbi əməliyyata başladığını bildirib. Bunun ardınca İsrail ordusu dəmir qılınçlar adını verdiyi hərbi əməliyyata başlayıb. Hərbi əməliyyatlar nəticəsində ölən İsraillər azı 900 nəfər. 2400'dən çox insan yaralanıb. İsrailin zərbələri nəticəsində isə Qəzza zolağında 704 fələstinlinin öldüyü, 3900-ədək insanın yaralandığı açıqlanıb. Say durmadan artır. Bildiyiniz kimi hazırda bütün dünyanın diqqəti yaxın şərqdə İsraillə Həmas arasındakı toqquşmalara yönəlib. Bu məqamda İsrail vətəndaşlara çağırış edərək 3 gün evlərdən və yeraltı sığınacaqlardan çıxmamağa çağırıb. Baku TV-nin əməkdaşı Leyli Məhərrəm ən son məlumatları çatdıracaq. İzləyək. Проверяют машину, что у нас нет оружия. Нужно срочно закупиться продуктами на 3 дня. Mağazaya alışverişə gəlmişik. Maşında silah olub-olmamasını yoxlamaq üçün avtomobilimizə baxış keçirirlər. Təcili 3 günlük ərzaq tədarükü görməliyik. Axşam saat 9 olmasına baxmayaraq bütün mağazalarda çox sayda insan var. Növbələr çox uzundur. Rəflərdə su tapmaq mümkünsüzdür. Ətraf mağazalara getməli olacaq. Çünki su, çörək və salfetlər artıq bitib. Vətəndaşlara çağırış edilib və bildirilib ki, 3 gün evdən və yeraltı sığınacaqlardan çıxmaq olmaz. Bu çağırışdan 15 dəqiqə keçib və rəflərdə su, çörək, konservləşdirilmiş məhsullar və uşaq yeməkləri artıq gözə dəymir. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan ölkəsinin terror qruplaşmaları ilə bağlı mübarizəsindən danışıb. Sərhədlərimizdə bir terrorçunun belə olmasına icazə verməyəcəyik, deyən dövlət başçısı terror koridorunun açılmasına da icazə verilməyəcəyini vurğulayıb. Terör örgütünə və kontrolündəki yerlərə daha bir kararlılıkla, daha bir şiddətlə, daha etkili bir şəkildə hərəkətlər düzənləməyə devam edeceğiz. Sınırlarımızda ne tek bir teröristin barınmasına ne de bir terör koridoru kurulmasına asla müsaade etmeyeceğiz. Esasen müttefiklerimiz bunun sözünü bize verdiler. Ancak bu sözlerini tutmadılar. Terör örgütünün ismini değiştirmeleri sadece kendilerini kandırmaları anlamına gelmiyor. Başkalarını da kandırıyorlar. PKK'ya SDG demekle Amerika'ya, Birleşik Devletler, Büyük Britanya'ya Birleşik Krallık demekle burada herhangi bir şey değişmiyor. Dolayısıyla PKK'yı terör örgütü olarak tanıyan her ülkenin bu örgütün farklı isimlerle faaliyet gösteren yapılarını da aynı kapsama alması hem hukuki hem ahlaki bir yükümlülüktür. Recep Tayyip Erdoğan həmçinin Türkiye ordusunun Irak ve Suriye'deki fəaliyyətindən de söz açıb. Dövlət başçısı antiterror əməliyyatlarının devam ettirileceğini bildirib. Son dönemde terörü kaynağında kurutma stratejimiz çerçevesinde bu mücadeleyi önemli ölçüde sınırlarımız dışına taşıdık. Binlerce yıllık devlet geleneğimizden aldığımız ilhamla sınırlarımız dışındaki mücadeleyi de uluslararası hukuka riayet ederek insani ve ahlaki çizgileri asla ihlal etmeden
yürütüyoruz. Bizim terörle mücadele tarihimizin sayfalarında ne bilinçli olarak burnu kanamış tek bir masumun, ne kanı dökülmüş tek bir çocuğun, ne de onuru zedelenmiş tek bir mazlumun kaydı vardır. Kuzey Irak ve Suriye'nin kuzeyinde geçtiğimiz hafta yaptığımız son harekatları da aynı hassasiyetle icra ettik. Sadece terör örgütü mensuplarını, teröristlerce kullanılan tesisleri, terörün gelir kaynaklarını ve yeteneklerini hedef aldığımız operasyonumuzun ilk safhası başarıyla sonuçlandı. 1 Ekim'den bugüne hava kuvvetlerimizin harekatları ve ateşle taarruz neticesinde teröristlere ait toplam 194 hedef imha edildi. Operasyonlarımız sonucunda 162 terörist etkisiz hale getirildi. Her operasyonumuzda olduğu gibi son harekatta da en büyük sorunu DAEŞ bahanesiyle terör örgütüne destek veren müttefikimizle yaşadık. Bilindiği gibi yıllardır bölgedeki terör örgütleriyle yakın ilişki içinde olan diğer güçlere bir çağrı yapıyoruz. Bu ülkelerden yapacağımız harekatlarda zarar görmemeleri için bölgedeki askeri ve istihbari unsurlarını teröristlerden uzak tutmalarını istiyoruz. Son harekattan önce de hem Dışişleri, hem Milli Savunma Bakanlıklarımız, hem de MİT Başkanlığımız seviyesinde aynı ikazlarda bulunduk. Adeta ak sütün içindeki ak kılı ayırt etme hassasiyetiyle teröristler dışında kimseye zarar vermeden bu operasyonu yürüttük. Buna rağmen tatsız ve muhataplarımızın ifadesiyle üzüntü verici bir hadise yaşanmasını engelleyemedik. Hiç şüphe yok ki bu olay milli hafızamıza kayıt edilmiştir ve vakti saati geldiğinde gereği muhakkak yapılacaktır. Göranboyda evə girən naməlum şəxslər ev sahiblərini döyərək oğurluq ediblər. Hadisə rayonun Qızılhacılı qəsəbəsində baş verib. Əməkdaşlarımız həmin ərazidə olub sakinlərdən təfərrüatı öyrənməyə çalışıblar. İki nəfər girib, ışığı yandırırlar ki, bunların yerini müəyyən eləsinlər. Cumuflar bunların üstünə, tutub əl-ayağını bağlayıblar. Yani üstlerine direniblər ki, sizin pulunuz var, qızıl pul harda da yerini deyin. Gece saatlerinde mənzilə daxil olub ve ev sahiblerini döyerek oğurluq etdiler. Hadisə Göranboyun Qızılhacılı qəsəbəsində baş verib. Sadəqəti də döyüblər, səmədi də döyüblər. Qızıl da alıblar, pul da alıblar. Qızın boynunda sep varmışdır, onu da çıxardıblar. Səmədi yeri yıxıb, bağlayıbmışlar. O çığırıb, onu təpiliyiblər, eliblər. Bu birinin əlindən çıxıb, o aynadan çığırıb, qonşunu çağırıb ki, bizi öldürürlər, gəlin. Mənim 70 yaşım var, belə hadisə olmayıb. Adam döymək, ölümlə hədələmək belə hadisə olmayıb. Bala. Çox pis hadisədir. Vurduqları adam, öylərinə girdikləri adam yaşlı adamlardır, xəstə adamlardır. İndi bunlar bundan sonra nə tər yaşayacaq, hələ mən onu bilmirəm. Getdim hadisə, gedim görüm, bütün polislər hamısı oradadır. Səmədi yıxıb yerə, üzü, başı bütün yarıydı. Təbdir, təpiklə vurublar. Qeyd edək ki, xəsarət alan 72 yaşlı Səməd Verdiyev və onun həyat yoldaşı 71 yaşlı Sədaqət Verdiyeva təqaüdçüdürlər. Faktla bağlı Göranboy rayon polis şöbəsində araşdırma aparılır. Davam edirik. Vətən müharibəsi təkcə torpaqlarımızın azad olunması ilə nəticələnmədi. Həm də neçə-neçə igid oğulların yazdığı qəhrəmanlıq dastanlarının şahidi olduq. Sanki hər biri bugün üçün hazırlaşmışdı. İşğal altında olan torpaqlarımızın azad edilməsi üçün canından keçərək tarix yazan belə vətən oğullarından biri də Anar Qarayevdir. Anarın çox böyük arzusuydu İqtisad Universitetində təhsil almaq. O oranı bitirdi, amma çox təəssüflər olsun ki, diplomunu məzarı üstündə mənə təhvil verdilər, təqdim elədilər.
Bu bizim için çok ağırdı ki, Anar öz diplomunu görmedi, ama Anar'ın kahramanlığını bütün dünya gördü. Fərqlənmə ilə bitirdi. Gənc nəsilə, şagirdlərə öz təhsili ilə, öz davranışı ilə, öz igidliyi də vətənpərvərliyi ilə gələcək nəsillərə örnək oldu. O böyüdükcə sizin də, bizim də dostluğumuz dil böyüməyə başlayacaq. Almaniyadan bura Anar yad eləməyə gəldim. Bizim rəyimizdə onun yeri var. Heç vaxt onu etməyəcək. Açtım yine mahal. Filli saat maniye. Hatta subuh saat maniye. Assalamu alaikum. Almanya'dan Anar'ın dostları var idi. Don ve Daniel. Anar'a məsləhət gördüler ki, gelersen Almanya'da. Sen de bizim küçük kardeşimiz. Orada təhsil alarsan. Biz de oradayız. Elə Anar da bu məqsədlə dedi, gedim əskərliyimi eləyim, gəlim, gedim xaricdə oxuyum, davam eləyim daha təhsilimi. 4 xarici dil bilirdi, hələ dalında öyrənmək fikri var idi. İngiliz, alman, rus dillərində Anar sərbəst danışırdı. Arzularımız çox idi. Arxam dayağım idi, böyük idi məndən. Eyni universiteti bitirmişik, universitetdə də mənə kömək olurdu. Həmişə deyirdi ki, hər şey yaxşı olacaq. Məndən soruşsalar ki, bu dünyada ən yaxşı bir şey nədir? Düşünmədən yuxu deyərdim, çünki məndən sonra qardaşımı ancaq yuxuda görə bilərəm. Anar bilirdi qələbə qazanacağını, amma qələbəniz gözündən görmək Anara qismət olmadı. Və sonda Bakıda yaşanılabilən və dayanıqlı irs şəhərləri mövzusunda beynəlxalq konferans keçirilib. Tədbiri İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsi Türk Dövlətləri Təşkilatı ilə birlikdə təşkil edib. Çıxış edən İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin İdarə Heyətinin sədri Şahin Seyidzadə İçəri Şəhərdə 1300-dən çox ailənin yaşadığını açıqlayıb. İçəri şəhərin 1300-dən çox ailənin yaşadığı, özünün yaşayış massivləri və özünə məxsus infrastrukturla canlı tarixdir. Məhz insanların burada yaşaması İçəri şəhəri bir tarix mədəni kompleks kimi daha bir unikal yer edir. Eyni zamanda bütün ziyarətçilərimizin İçəri şəhəri yüksək təsiratla ayrılması üçün son illə bir sıra layihələrin həyata keçirilməsinə nail olmuşuq. Xüsusilə Turist İnformasiya Mərkəzinin fəaliyyətinin başlamasından sonra ziyarətçilərin məmnuniyyəti sahəsində ciddi rəyləyiş əldə edə bilmişik. Belə, hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Hadisələrin ən son inkişafını Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda müraciətləriniz üçün qaynar xəttimiz və sosial şəbəkə hesablarımızda daim ixtiyarınızdadır. Növbəti buraxılışda təkrar görüşənədək. Hələlik.